Erdoğan'ın Azerbaycan'a səfər edəcəyini bağlı bəyanat verməsi o demək ki, Azerbaycanla bağlı, bölgə ilə bağlı Putin Erdoğan arasında çox ciddi razılaşmalar əldə olunur. Türkiye Prezidenti Erdoğan, Soçi'de Rusya Prezidenti Putin'le görüşü çerçevesinde Azerbaycan'la bağlı ciddi anlaşmalar elde edib. Bunu Kanal 13'e müsahibesi zamanı Azerbaycan Demokrat Partiyasının sədri Serdar Canaloğlu deyib. Partiya sədri Türkiye'nin Rusya için büyük iqtisadi imkanlar yarattığını bildirerek, İran'ın təhdidlerinin artması fonunda məhz bu səbəbdən Rusiyanın davranışlarının dəyişdiyini qeyd edib. Bugün böyle bir məşhur söz dedi ki, mən o görüşdə nələrdə razılaşıb əzbər verir. Çünki Dugin prezidenti həm filosofdur, həm yaxın adamdır. Həm geopolitikdir o. Rusiyanın geopolitikasını müəyyən edir. Özü də nəzəriyyətçidir, çoxlu kitabları da var. Həm də Putinin baş məsləhətçisidir. O baxımdan əzbər. Amma o bir söz dedi. Dedi ki, nələrdə razılaşıblarsa onlar həyata keçdikdə görəcəksiniz. O sənin sual versən, niyə ruslar əvvəlcədən fərqli davranış nümayişlərdi? O həmin o həyata keçmənin əlaməti budur. Dedi, həyata keçdikcə, görəcəksiniz ki, nədə də razılaşıblar. Eləcə də Türkiyə, bilirsiniz, Rusiya bu dəqiqə çox ağır iqtisadi bir vəziyyətdə, darmadan Avropa sanksiya tətbiq edir, Rusiya, Amerika sanksiya tətbiq edir. O məsələdə demək olar ki, Türkiyə bir nəfəslikdir Rusiya üçün. Gör, necə bir neçə mühüm nəhəng, deməli, razılaşmalıdır, yeni atom elektrik stansiyasının tikilməsi məsələsidir. Rusiyadan S-400, S-500-lərin alınması məsələsidir. Bircə digər iqtisadi əməkdaşlığının bağlı, hansı ki, milyardlarla dollar, həcmi dollar bir dövriyyədən söhbət gedir, iqtisadi dövriyyədən söhbət gedir. O məsələdə Rusiya üçün bu çox göydən düşmə bir nemətdir. Rusiyanın özündə də çox ciddi bir... Hətta bir ekspert demişdi ki, Putin hakimiyyətdə qalmasında Erdoğan olmasaydı çoxdan getmiş. Yəni, Türkiyə imkan vermədi ki, Putin hakimiyyətdən getsin. Yəni, bütün dünya Putini yıxmaq dedi. Bu da özü də göstərir ki, Rusiyanın Türkiyə arasında bu cür hətta ciddi siyasi, belə deyim, yardımlaşma da var.